Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Bakıda evdən meyit tapılıb. Xəbər verilir ki, hadisə Nizami rayonunda qeydə alınıb. 46 yaşlı Əlixanov Telman Salihoğlu'nun meyiti yaşadığı evdə aşkarlanıb. Mərhumun hansı səbəblə öldüyü bilinmir. Araşdırma aparılır. Allah rəhmət eləsin, yaxınlarının əzizlərinə səbir diləyirik. Qobustan rayonunda azyaşlı zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Xəbər verilir ki, 2023-cü il təvəllüdlü Elcan Gənizadə yaşadığı evdə dərman qəbulundan sonra zəhərlənib. O dərhal tibbi müəssisəyə çatdırılıb. Həkimlərin verdiyi məlumata görə uşağın vəziyyəti orta ağırdır və müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Allah şəfa versin.